Allah rəhmət eləsin, söz qoyub, yazıb, tarix yazıb gedənləri və böyük dastanları ilə bizlərə ibrət olan mərhum Ayətullah Ağacanı Zəncaninin əhvalatını əxlaq kitablarında qeyd eləyiblər. Deyir, bu Nəcəfdə tələb olarkən, məlumdur ki, əzizlərimiz, ruhani qardaşlarımız, tələbə yoldaşlarımız var məclisimizdə. Onlar gözəl bilir, həftənin dördüncü günü günorta namazını yiyəcəm mədrəsədə dərs olan, bir də şənbə günü, həftənin altıncı günü, cümə günü tətil, istirahət günüdür. Ağacanı Zəncanı deyil, mən tələbəli illərində özümə qayda qərar qoymuşdum, əhd bağlamışdım. Həftənin dördüncü günü dərsdən sonra Nəcəfdən çıxardım, gələrdim Kərbəlayı Müəllaya, cümədə zöhr namazını iştirak eləyərdim və axşam üçün qaydardım Kərbəladan Nəcəfə. Deyir, illərdir get-gəl eləyirdim tələbəli illərimdə. Qaydışlarımın birində piyada qaydarkən yolda çox əcib, diqqət çəkici bir hadisə ilə qarşılaşdım. Deyir, səhralıqla gəlirəm, çöllüklə bir çobanla qarşılaşdım. Mərifət, elm istəmir, bəli, elm faydası olar, istiqamət verər. Amma qəlbdəki mərifət üçün insan elm oxumadan da belə o mərifətin sahibi ola bilər, o eşqə yiyələnə bilər. Deyir, salam ərz elədim, görərsən o yoldan gedib yorulan adam yolda biri ilə qarşılaşanda istəyər tanıdı, tanımadı, bir həm söhbət olsun, həm yorğunluğu geçsin, həm bu yolun o tənhalığını kənarlaşdırsın özündən. Ağacanı Zəncanı bu çobana salam elədi, salamın cavabını aldı. Söz gəldi bu yerə, çoban hələ bilmir bu tələbədir, dərs oxuyur. Hardan gəlir, hara gedir, soruşdu. Hardan gəlib, hara belə yollanırsan? Dedi, mən tələbiyəm, Nəcəfdə dərs alıram, dərs oxuyuram, qərar qoymuşam, Allahla əhd bağlamışam. Nə qədər ki Nəcəfdiyəm, özü Zəncandan olub. Nə qədər ki Nəcəfdə tələbiyəm, həftənin dördüncü günü Nəcəfdən çıxan, gedəm Kərbəlayı Müəllaya, ağam İmam Hüseyni ziyarət eləyəm, dördüncü gün qalam hərəmdə, cümə namazı qılam qaydam. Çoban bunu eşitdikdən sonra dedi, gedəndə ağı ilə salamlaşırsan, ağıya bir salam verirsən, dedi, olarmı ki, gedən bir ağıya salam verməyəm? Əlbəttə ki, salam verirəm. Dedi, heç bu getdiyim vaxtlarda, bu illərdə, ilk öncə sual elədi, nə qədər getmişsən? Dedi, qədərini, miqdarını bilmirəm, sayını bilmirəm, amma çox getmişəm. Çoban dedi, de görüm, heç olubmu ki, sən ağıya salam verəsən, salam verəndən sonra sənin cavabı alsın? Deyir, bir anlıq qaldım, duruxdum, dedim, bu çoban o adi çobanlardan döyür. Axı, çobanın özünə məxsus yanaşması olan, gördüm, bu ayıq sayıq əslində mərifət və məhəbbəti olanlardan biridir. Deyir, dedim ki, heç sən, deyir, qaldım narahat, heyrət içərisində, sualla münasibət bildirdim sualına. Dedim, sən de görün, heç ağamın ziyarətində olubsan? Dedi, mən ömrümdə Allah mənə vəfa qılmayıb gedəm. Amma getməsəm də bir gündə olmayıb ki, mən ağama salam verəm, ağam mənə cavab verməsin. Deyir, qaldım matumətəl ki, Allah, bu nə səhnədir? Mən tələbə, ruhani geyimdə, əba, qəba, əmmamə, bu bir qoyun otaran. Deyir, dedim, bəs niyə getməmsən? Dedi, mən ailəmin ehtiyacını ödəmək üçün qoyun otarıram. Bu otardığıma görə gündəlik allam, bu aldığım gündəlik də ancaq gündəlik ehtiyacını ödəyir.
eğer mən geçsem ziyarete, benim ailem bəs necə olar o gündeli? Mən bu cəhətdən imkan edib gedə bilməmişəm. Ağacan zəncanı deyir, dedin, onda sən bir ağama, həzrətə bir salam ərz elə, bir salam ver ginə. Deyir, əlin qoydu ədəblə sinəsinə, əlində çomağı vardı. Çomağı atdı yerə, üzünü çevirdi səmti Kərbəlaya. Elə sən də buradan əyləşmirsən, bir eşq ilə xatırla. Əlin qoydu sinəsinə, dedi, əssəlamu əleyke, ya Əbə Əbdillah. Salamu aşiqəm, keyfdi xavr ilə yaşayıb, miyane məxtəl o xeymə, əbadə güldaşayıb. Salam, salam, o siniyə ki, hər kənd əlimi çatmıyor altı quşəli qəbrə, amma buradan da ürəyi rəvan eləyə bilərsən. Salam o siniyə ki, ox deyəndə ux demədi. Salam o əllərə ki, saribanə. Salam olsun sənə, ay susuz şəhid olan ağam. Salam o sərvərə ki, dini sərfəraz elədi. Salam o ləblərə ki, xeyzərənə naz elədi. Salam olsun sənə, Kərbəlada tənha can verən ağam. Salam o şahidə, görəm nə cür təhvil alıysan. Salam o şahidə, qana büründü məxtəldə. Yarıbdı sinəsin, oxlar süründü məxtəldə. Deyir, elə ki bunu söylədi, səhrada olan daşdan, otdan, ələfdən eşitdim və əleykə səlam. Bizdən də sənə səlam olsun. Deyir, qaldım matümətəl, Allah bu nə səhnədir? Deyir, dizini yerdən götürdükdə, qalxdıqda, çomağını əlinə aldı, dedi, ağacan zəncani, indi sən salam ver ginə. Deyir, ayaqlarım düşdü əsməciyə ki, ağacan, üzümü tutdum, dedim, ağacan, indiyəcən məlum olan budur, mənim ləyaqətim olmayıb. Günahlarım mani olub, salam vermişəm, cavabını almamsan. Amma bu çobanın yanında məni xəcil eləmə. Bu çobanın yanında məni şərməndə eləmə. Deyir, ağlaya ağlaya bir dərdi dil elədim, bir əlimi qoydum sinəmə, bilmirəm, ağam cavab verə verməyə. Dedim, əssəlamu əleykə, ya Əbə Əbdillah. Salam ola, uçur yerdə xəstə can ağama. Salam ola bədəni oxlara nişan ağama. Salam şimrin əlində qalan yaralı başaya. O halda xeymələrə nacıram baxan ağama. Salam ola, salam gətlicə xeymədən oruç gedənə. Salam olsun sənə, ağam Hüseyn. Deyir, ilk dəfə idi illərlə gedərdim, ağam ilk dəfə salamın cavabını aldı. Deyir, çoban çomağın götür, dedi, ağacanı zəncani. Əgər ağa sənə cavab verməsəydi, mən bu çomaqla səni vuracaydım. Bu nə əbə, nə bu qəbə, nə əmmamə, gel eləyəsən, salam verəsən, amma cavab almaya. Odur ki, əzizlər, biləsiniz, əgər biz salam verəndə Həzrətin o həzin səsi qulağınıza gəlmirsə, biləsiniz, günahlarınızla dolu zülmət cismi daşıyırıq biz. Əgər o nurun sahibi olsa, o mərifətin sahibi olsa, inanın, salam versək cavab alarlar.